Paşinyan orada böyle de çıkış edip de güya deyip de ki Azerbaycanlılar hücum edirlər Qarabağdakı ermənileri öldürmeye. Bacıya sözü mən masayım. Uğur yeterim mənk. Mənk boş mu nöpatak çünen, boş mu hain spanelu. Mən nöpatakı yev mer bahaj nere, uruş bahaj nere. Zeynsin mənk ay sonra açtık Mihar Zimorka. Vore vork atarayumu. Ura urguna cena meşka ete meşkov ete vamiz imdema kangnel sa sa tsutse talis vor meka kam tsutsa talis vor ais khagapahneri mech tsarayumen naev hayastantsiner hayastantsia te Qarabağtsi yes chigitem konkret chem karogh voch mi ban asel bats tochni yes gitem vor da haya hetevov hesvelayin demats tesmek tesmek taktsnuma is irasner alisnum Qarabağtsi hayere mer vonts asem khagakatsinern en Ոչ մի նպատակ չունենք, որ մենք ինչ-որ մնաց դա հանդեպ, որևէ մի բան ձեռնարկենք, չկա այդպեսի մի բան, արի ստեղ ախպե ջան, այդ էլ լսի, գետաստունը կպատմես. Siz danışırsınız ve o həmin hərbçi reaksiya verir, utanır, üzünü çevirir. Bu bir daha onun erməni əsilli Rusiya sülüməramlı kontingentinin hərbçisi olduğunun bariz nümunəsidir. Siz erməni dilində müraciət elədiniz. İstərdim qısa olaraq məzmunu Azərbaycan dili tamaşaçılarımıza çatdırım. Mən nə deyirəm, deyirəm ki, Paşinyan bugün çıxış elibdir. Paşinyan deyibdir ki, güya burada bugün biz yığılmışıq. Qarabağ ermənilərinə qarşı terror əməliyyatı həyata keçirtmək istəyirik. Mən erməni dilində başa saldım ki, ona ermənilərə də müraciət elədim ki, qətiyyən Paşinyan sözlərinə eşitməyin, inanmayın. Bizim olan heç bir problemimiz yoxdur. Onlar Azərbaycanın vətəndaşlarıdır. Azərbaycan vətəndaşları kimi qalıb uyğularda var yaşamağa. Özünüz də gördünüz ki, bir neçəsi gəldi bura. Normal münasibət idi. Çıxdılar, getdilər. Ona görə də Ermənistan erməniləri, Qarabağdakı vətəndaşlarımız olan ermənilər, heç bir provokasiyalara getməyin. O siyasi rəhbərlərinizin sözlərinə qulaq asmayın. Separatçı rəhbərlərinizə inanmayın. Bizim başqa yolumuz yoxdur. Siz məcbur olmuşsunuz. Kapitulyasiya uğramışsınız və siz də qalıb Azərbaycan vətəndaşı kimin içərimizdə yaşamalısınız. Buna sizə biz yox, buna siz bizim ən böyük rəhbərlik səviyyəsində söz verilib və garantiya da verilibdir ki, təminat da verilibdir ki, qalıb yaşayacaqsınız və Azərbaycanın bir parçası olacaqsınız, Azərbaycanın vətəndaşı olacaqsınız. Gözlüyün,